Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim, bugünkü bizim mövzumuz istehlakçılara nəzərdə tutulan güzəştlə bağlıdır. Bu mövzuya mən əvvəlki videolarda toxunmuşdum, sadəcə bir iki məqamlar var ki, onları sizlərin diqqətinizə çatdırmaq istəyirəm. Məsələ orasındadır ki, Vergilər Naziri bununla bağlı bir iki açıqlama verib, bunu mən misalla izah edəcəm. A şəxs mağazadan pərakəndə, yəni tək-tək mal alır və bu halda nağd şəkildə ödədikdə 10%, nağdsız şəkildə ödədikdə isə 15% güzəşt olunacaq. Yəni çek alandan sonra həmən çeki Vergilər Nazirliyinin saytına daxil olaraq bu saytda nəzərdə tutulan bölmə yükləyir. Hal-hazırda bu bölüm mövcud deyil və yanvar ayının 1-dən Vergilər Nazirinin açıqlamasında qeyd edilir ki, o həmən bölüm mövcud olacaq. Daxil olaraq çekləri orada yükləyir və Vergilər Nazirliyindən təsdiq olunandan sonra ona bildiriş veriləcək. Həmən vəsaitlərin geri qaytarılması prosesi isə nağdsız şəkildə olacaq. Yəni, istehlakçının kartına o yüklənəcək. İstər əmək haqqı kartı olsun, əmək haqqı kartına, yəni orada özünün qeyd etdiyi kart nömrəsinə yüklənəcək. Bu da sahibkarın, əgər bir ədəbi ödəyicisizsə, onun ədəbi hesabına güzəşt olunacaq. Əgər sadələşdirilmiş vergi ödəyicisizsə, sadələşdirilmiş vergi hesabına güzəşt olunacaq. Sahibkarın özünə isə 25% nəzərdə tutulur güzəşt. Bu hansı formada olur? Sahibkar post terminal vasitəsilə alış, daha doğrusu satışını həyata keçirdir. Satışını həyata keçirdikdən sonra həmən post terminala baxış edildikdən sonra və bunun düzgün olduğundan sonra, yəni təsdiq olunandan sonra ona güzəşt ediləcək. Güzəşt satdığı maldan yox, ödədiyi, əgər ədəbi ödəyicisidirsə, ədəbi hesabından, əgər sadələşmiş vergi ödəsə, sadələşmiş vergi hesabından. Ancaq burada bir məqam var, bir məqam. O da birbaşa sadələşmiş vergi ödəyicisinin ödədiyi 2%-dən yox, xüsusi çəkidən, yəni malın ödəmənin bunun üçün nəzərdə tutulan xüsusi çəkisindən 25% güzəşt ediləcək. Bunun tam təfsilatı ilə bilmək üçün Vergilər Nazirinin saytına daxil olub, vergi məcəlləsinə edilmiş dəyişikliklər və suallar və cavablar hissəsinə daxil oluruq və buradan həmən mövzuya aid, yəni xüsusi çəkiyə aid olan bir misal var. Həmən misala baxsanız, diqqət etsəniz, həmən misalda xüsusi çəkinin formalaşdırılması barədə qeydlər edilib. Yəni, bu proses necə həyata keçirilir? Siz də bunu birbaşa yükləyərək özünüzə saxlaya bilərsiniz, yaddaşda saxlaya bilərsiniz və ya çap edə bilərsiniz. Gördüyünüz kimi, burada xüsusi çəki, yəni
uyğun olaraq müəyyən edilən vergin 25% həcmində azaldılır qeyd olunub və bununla bağlı burada misal göstərilib. Ümumi gəlirə 1000 manat, 200 manat nağd, 800 manat nağdsız. Gəlirdən çıxılan ümumi xərc 700 manat. Gəlir 300 manat. Güzəşt tətbiq edilmədiyi halda vergi ödəyicisinin ödəməli olduğu gəlir vergisindən məbləği 60 manat təşkil edir. Güzəşt tətbiq edildikdən sonra vergi ödəyicisinin ödəməli olduğu gəlir vergisinin məbləği 48 manat. Həmən bu 48 manat necə formalaşır? Onu burada qeyd olunub, yəni xüsusi çəki. 800 manat bölünür 1000-ə, o da edir 0,8 və 0,8%, yəni xüsusi çəki. Xüsusi çəki vurulur həmin güzəştdə 25% həcmindən. Və 12 manat burada güzəşt nəzərdə tutulur. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlığınla qalın.